səhər izləyicilər, sabahınız xeyirli olsun. Səhər səhər biz gəldiksə, günə dadlı, ləzzətli səhər yeməyi ilə başlamalıyıq. Gözəl məkanımız Etno Xanedan restorandan sizləri salamlayırıq. Sabahınız xeyirli olsun. Aşbazımız Həlimə xanımla birlikdə bu gün də sizə ləzzətli bir səhər yeməyi hazırlayacağıq. Bu səhər yeməyində bizə lazım olan ərzaqlardan kartof, yumurta, un və hazırladığımız, doğradığımız göyərtilərdir. Və həmişə olduğu kimi duz. Duz, təbii ki. Bütün yeməklər. Şahı, duz və duruyaq. Odur ki, başlayaq. Görək Həlimə xanım bu səhər bizə hansı yeməyi təqdim edəcək? Kartofu rəndədən keçiririk. Həlimə xanım, bu miqdar tutaq ki, biz 2 kartofdan istifadə edəyirik. Bu neçə nəfərlik səhər yeməyi nəzərdə tutmuşuq? 3 nəfərlik. Kartofumuzu rəndədən çəkdik. Yumurtamızı qırırıq. Əlavə edəm bura. İki yumurta qırdıq və rəndədən çəkdiyimiz kartofu əlavə edirik. Yumurtanın içərisində əlavə edirik və yaxşıca qarışdırırıq. Siz duzu vurun. Günel xanım həmişə duzu vurur. İstiyotda biraz tərəddüd edir. İstiyot lazım deyil. İmkan verir. Qoyma istiyot bura. Mən istiyotda sevmirəm yeməkləri. Ona görə biz bişirdiyimiz yeməklərə istiyot lazım deyil. Duz bəsdir. Duzu bol olsun, bəsdir. Doğradığımız göyərtilərdən soğan, şüyüd, keşniş. Yəni, bu göyərtilərdən istifadə etmiyorlar. Biz hal-hazırda bunları doğramışıq, hazırda. Səhər-səhər kimsə ola bilsin ki, soğan sevmir mənim kimi qətiyyən. Yəni, soğanı istifadə eləməyə bilər. Un tökəcəyik. Siz əlavə eləyin. Bu nə söyləyəcək? Təxmini nə qədər un nəzərdə tutmuşuq? 3 qaşıq. 3 çay qaşığı. Kartofu biz çiğ çəkdiyimizə görə, ona görə oradan su olur. Onu elə ona görə qatırıq ki, yəni onun suyunu çəksin. Un suyu canına çəkəcək və yəni qarışığımız hazırdır, pişirə bilərik. Bu cürə ləzzətli kartofdan hazırlanmış səhər yeməyimiz hazırdır. Çox gözəl qızardır. Bunun da dadına baxaq. Ən qızarmışını aşbaşımız mənim üçün seçdi. Çox sağ olun. Həlimə xanım özü niyə dadına baxmır? Bayaq soruşdum, vurguladı ki, biz artıq o qədər hazırlayırıq ki, özümüz iyi də deyir. İyi deyir, qoxusu deyir, artıq özümüzü doydurur. Odur ki, biz baxırıq. Siz baxırsınız. Dadına baxmamış belə, artıq qoxusundan hiss olunur ki, yemək necə hazırlanıb, ləzzətli. Bir azca duzumuz çox olsaydı, lap əla olardı. Yəni, mənə görə, mən çünki çox duzlu yeyirəm. Bu səhərdə bizi Etno Xanedan restoranına belə gözəl yemək hazırladığınız üçün təşəkkür edirəm sizə. Çox sağ olun, siz sağ olun. Təbii ki, sacda bişən yeməklərin dadı ləzzətli bir başqadır. Yəni, tamaşaçılarımız da bu yeməklərdən gəlib elə buradaca, yerindəcə, məkandaca yiyə bilərlər. Sabahlarınız xeyirli açılsın. Sağ olun, dostlar. Sağ olun. Ay, Tofiq, bax, artıq yaz gəlib. Quşlar oxuyur. Hava çiçəklənir. Bəli. Eyvan açırsan artıq quşların çiçəklənir. Bəli. Birdən, əgər məsəl üçün, şəhərlə gedirsən, görürsən ki, necə günəş çıxıb, hava artıq işıqlanıb, birdən qarşına təsadüfən quş cəsədi çıxsa, bir ki, 1003 çağırış mərkəzinə zəng eləməlisən. Niyə? Çünki deyilənə görə ölkəmizdə quş qripi yayılmağa başlayır. Yəni, cəsəd onun göstəricisidir, quş özü quş qripindən ölüb. Yəni, necəsi olub ki, ölübdür orada, yolun ortasında hələ belə ölə bilməz axı. Yəni, deyirsən, maşın vurmayıb, quş qripindən ölüb. Baxırsan ki, qazonda parkın üzərində, necə maşın oradan gəlib onu vursun, oradan salto ilə atsın onu parkın üzərində. Bu, əslində, indi dəniz düz deyir. Yəni ki, biz indi, mən onu sorğu suala tutdum ki, maşın vurub, yoxsa araba vurub, nə vurub,
Yok dedi, yok. Kuş gripidir ki grip. Aslında gelip bu gripi yeniden, yani mutasyona uğramış versiyası da var. Yani o dediğimiz grip növleri ki var, aslında onlar var. Hem şu olup sadece sayı azalıp onların peyvendi tapılıb. Bugün indi biz daha çox vurğun eləmişik tutaq ki COVID-19'a, bu koronavirusa, amma müxtəlif respirator xəstəliklər elə olaraq griplə aiddir. Düzdür, sayı azalsa da, yəni maskalar bugün bizə adi griplərdən də qoruyur, amma quş gripi sanki yenidən başlayır özünü göstərməyə. Odur ki, belə quşlarla təmasda biraz ehtiyatlı olmaq lazımdır. Və indi bax bu xəstəliklə nə cür mübarizə aparılır? İndi gəlin araşdıraq, görək bu vaksinasiya prosesi bununla bağlı da gedirmi? Nə cürdür vəziyyət? İndi biləcəyik.